بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانحر. شانئك هو الأبتر. بسم الله الرحمن الرحیم. پیغمبر buyurur mənim dinimin qalmağının rəmzi Fatimədir. Bütün insanlar xüsusilə İslam dünyasının qadınları üçün xanım Fatimə Zəhra nümunə və örnəkdir. Bütün peyğəmbərlərin hamısını Allah Fatimə Zəhranın adın dedirdib, ondan sonra nübüvvəti ona verib. Allah Əlini, Fatiməni və onun balalarının bütün insanlara höccət qərar verib. Peyğəmbər Fatiməyə dedi, qızım, əgər möminlər Ümmü Sələmiyə Xədiciyə ana deyirlər, mən də sənə ana deyirəm, ana deyirəm.